24 dəqiqəlik proqramımızda yenə də sizinləyik, əzizləyicilər. Yenə də əsas gündəm, yəni ölkəmizin gündəmi olan 9 fevral seçkiləri haqqında danışacaq və verilişimizin bugünkü qonaqları 21 saylı Nəsimi 1-ci seçki dairəsindən Real Cumhuriyyətçilər İttifaqının namizədi hüquq doktoru Fərhad Mehdiyev və 30 saylı Suraxanı seçki dairəsindən Ümid Partiyasının namizədi, Ümid Partiyasının sədrinin müavini İlaha xanım Sadovadır. Xoş gördük sizləri. Xoş gördük. Xoş gördük. İlk öncə elə etik olaraq İlaha xanımla başlayalım. İlaha xanım, seçkiyə niyə qatıldınız? Yəni bu ənənəvi sualımızdır. Ümumiyyətlə, siyasi partiyaların ən başlıca vəzifəsi seçkilərdə iştirak eləməkdir. Mən də bir partiya funksioneri olaraq öhdəmə düşən bu belə deyək, vəzifəni icra eləmək üçün seçkilərdə iştirak elədim, eləyirəm, yəni namizədliyimi irəli sürmüşəm və bizim üçün, ümumiyyətlə bizim partiya üçün seçkidə iştirak eləməyin böyük önəmi var. Bu önəm nədən ibarətdir? Biz ümumiyyətlə Azərbaycanda demokratiyanın yayılması, seçicilərdə seçici aktivliyin artırılması və s. bu istiqamətdə mübarizəmizi hər zaman aparmışıq və hər zaman bu yolda nəticələr əldə edəcəyimizə ümid eləmişik. Yəni bizim üçün önəmli olan odur ki, biz seçkidə iştirak eləyək və insanları seçkilərdə seçkilərin ölkədə ümumiyyətlə seçkilər dəyişikliyin seçkilər vasitəsilə olacağına inandıraq. Yəni bu seçkiyə gətirə bilək, belə deyək. Hər halda siyasi institutların da təbii ki, seçkidən seçkiyə öz sözlərini deməyinə ötürü bir şərait yaranır. Amma Azərbaycandakı real vəziyyətdə siyasi partiyaların hamısının seçkiyə qatılmaması da ölkədəki real seçki situasiyasını ortaya qoyur. Təbii ki, eyni sualla hörmətli Fərhad bəyə müraciət edirəm. Fərhad bəy biraz fərqli blokla qoşulublar, yəni real cumhuriyyətçilər blokla qoşuldunuz və son anda mənə elə gəlir ki, seçkilərindən az öncə bu blok formalaşdı. Niyə məhz real cumhuriyyətçilərlə qatıldınız? Yəni, niyə onlarla? Mən siyasi komanda oynadım. Bu dünyada bu belədir. Yəni, müstəqil qaydada siyasət aparmaq düzgün deyildir. Niyə? Çünki siyasət bir qrup oyunudur. Siyasətdə bir insan minlərcə insanların maraqlarını müdafiə edir və təmsil edir. Təbii ki, bu da öz növbəsində həmin o şərt fərdlərin, yəni deputatlardan söhbət edici deputatların müəyyən qruplarda birləşməsini tələb edir. Çünki belə olan halda, sizə deyim ki, parlamentiniz 1000 nəfərli olsun nəzəriyyəyə görə. Amma 125 növ parlament və komandalar, o da partiyalar şəklində olmalıdır və ideal seçki də əslində proporsional seçkidir, majoritar seçki də deyil. Yəni, 2000-ci ildən proporsional sistem seçki olmayıb. Niyə? Buna görə mən bir komanda ilə getməliydim, hər nə qədər real partiyasının üzvü olmasam da və ortada olan siz bloklara baxsaydınız, demək olar ki, mən bu qərarı verdiyim anda mənim qoşula biləcəyim hər hansı başqa bir blok da mövcud deyildi əslində. Bu belə bir plan, realın belə bir planı var idi, vətəndaş cəmiyyətinin aktiv iştirakçıları ilə seçkiyə getmək və mən də onlara bu məsələ, buna görə reala qoşuldum, real koalisiyasına getdim. Aynen. Amma niyə qoşuldum, o sualı gəlin. Şəxsən mən seçkiyə qoşulmaq özüm üçün bir öhdəlik bilirdim. Yəni, bir partiyanın üzvü olmasam belə, yəni Ülviyyə xanım dedi ki, biz partiyaq, partiyalıq seçkidə iştirak elədik. Mən həmişə bildiyim üçün, yəni mən hüquq professoruyam, vacib olan məsələlərdə öz fikrimi paylaşmağa məcbur özümü hiss edirəm. Bəzən bunu deyəndə özümü təhlükə altına qoyuram, açıqca bunu ifadə edəyimiz. Amma hesab edirəm ki, Kantın dediyi kimi bilik insana öhdəlik gətirir. Və mən bunu öhdəlik olaraq özümü seçkiyə qoşulmuşam. Sizə açıq deyim, iki gündür gecəm gündüzüm yoxdur. Ailəmə vaxt ayıra bilmirəm, uşaqlarıma vaxt ayıra bilmirəm. Pul qazana bilmirik ümumiyyətlə heç, yəni belə çox çətin bir vəziyyətə girib həyatımız, amma məcburiyyətdən bunu eləməliyik deyə düşünürəm. Hər halda mən hər ikinizə uğurlar diləyərək verilişimizi davam etdiririk. İlahi xanım, artıq bir neçə gündür ki, seçkilərdə artıq inzibati reşitlərin seçkiyə cəlb olunması ilə bağlı sosial şəbəkədə, sosial mediada biz müəyyən xəbərlərlə rastlaşırıq. Saxtakarlıq olarsa sizin o saxtakarlıqla mübarizə etmək üçün hansı resurslarınız var, ya hansı mexanizmləriniz var? Biz ümumiyyətlə seçkidə gözləntilərimiz təbii ki, nə qədər acı olsa da saxtakarlığın olacağı ilə bağlı gözləntilərimiz var. Və bu ilə mübarizə üsullarda fərqli seçmişik. Məsələn, bizim dairədə namizədlər
bəzi müstəqil namizədlər və eyni zamanda mən də namizədlərlə belə bir razılığa gəlmişik ki, saxtakarlığı önləmək üçün müşahidəçilər qrupu yaratmışıq. Böyük bir miqyasda bu həyata keçiriləcək. Yəni, bütün məntəqələrdə çoxlu sayda müşahidəçilər irəli sürəcəyi və həmin müşahidəçilər seçki prosesində saxtakarlığın qarşısını almasında bizə böyük yardımcı olacaq. Digər namizədlərdə funksional əməkdaşlığa bəli, funksional əməkdaşlığa getmişik və aramızda razılığa gəlmişik. Biz ümumiyyətlə seçki başlayanda belə bir çağırış eləmişdik partiya olaraq. İstənilən partiya siyasi institutla və yaxud da müstəqil namizədlərlə istənilən formada funksional əməkdaşlığa razıyıq və bu çağırışa dayanaraq da mən öz dairəmdə İlahi xanım, sizin dairə ilə bağlı sosial mediada bəzi etiraz, yəni vətəndaşların, seçkilərin etirazını əks etdirən, yəni hakim partiyanın illərlə orada namizədinə, səhv etməmişsiniz, Fətəliyeva. Bəli. Ona etirazlar var. Sizin konkret olaraq bu funksional əməkdaşlığınız yad namizədinə qarşı olacaq, ya ümumiyyətlə saxtakarlığa qarşı? Ümumiyyətlə saxtakarlığa qarşı. Ola bilər ki, bu dəfə yad namizədi, hətta hakimiyyət özü belə yap namizədinə qarşı inzibati resurslarından istifadə edəm. Daha doğrusu öz namizədinə qarşı. Fərqli seçim etsin. Bəli. Ki, ola bilər ki, yəni hətta belə bir versiya da var bizdə namizədlərdən. Sizin dairəyə qayıdacaq. Söhbətimizdə sizin dairəyə qayıdacaq. 21-ci dairə Nəsim rayonudur. Yəni şəhərin mərkəzinə daha yaxındır. Nəsim 1-ci seçki dairəsi. Sizdə durum necədir? Saxtakarlıq simptomları görünür mü? Var. Var və son həftə ərzində kifayət qədər artır. Mən bunları, hardan bunları bilirəm, onu sizə qeyd edeyim. Biz evləri gəzirik. Evləri gəlcək, insanlarla təmas qururuq. İnsanlar təbii ki, danışır. Yəni, xalqın dilini bağlamaq mümkün deyildir, bu faktor. Nə qədər qorxutsalardır. Müəllimələr çox şikayət edirlər. Deyirlər ki, onları məcbur edirlər ki, yapın namizədi olan Məlahət İbrahim qızının tədbirlərində iştirak eləsinlər. Qarşılığında işdən çıxartma qorxusu ilə. Sonra o gedir vətəndaşlarla güya ki, görüşməyə, onlar da mütləq orada iştirak etməlidirlər. Təbii ki, sonra şəxsiyyət vəsiqələri də toplayırlar. Mən əslində başa düşürəm, onları niyə toplayırlar? Valideynlərdən şəxsiyyət vəsiqələri istəyirlər. Hətta imzaları belə. Bu, təbii ki, bu həyəcan, ciddi bir həyəcan təbliğ edir. Bugün mənim ATƏT-in uzun müddətli müşahidəçilər görüşüm oldu. Onlarla bu faktora danışdım. Şəkillər istədilər, müəyyən şəkillər filan verdik, elədik. Bir məsələ daha qeyd edelim, mənim posterlərimi cırırdılar. Ona bugün aydınlıq gətirdik. Mənzil kommunal təsərrüfat bildiyin işçiləri, biz MİS deyirik, yəni çəkilərin işçiləri. Onlara cırırlarmış. Hətta bizdə video şey qeydiyyatlar da var cırdıqlarına dair. Tapdım oranın mühəndisinin telefonu, danışdım. Dedim, siz niyə mən cırırsınız posterlərimiz? Dedim, müəllim, hər halda biz özümüz qərar vermək ki, bizə DSK sədri bunu tapışırıb. Belə tapışırıb, bəli, DSK tapışırıb. Təbii, mən ona zəng eləməkdən əvvəl durumu qətiləşdirdim ki, mən elədiyim hərəkət qanunidir, yoxsa yox. Mən normalda alt havada əsasən bunları asmışdım. Bir də bəzi magazin sahiblərinin icazə alaraq onların qapılarının yanına asmışdım bunları. Mülkiyyətçilərdən icazələrini alaraq. Bir şey mənim üçün qeyri-aydın idi ki, mən bunlardan yazılı bir akt almalıyam ki, mənə icazə verib, yoxsa yox. Dedim, bunu bir dəqiqləşdirim, sonra bilim ki, mən... Məncə kifayət edir. Yenə dedim, dəqiqləşdirim. Keçik qanunverici yaxşı bilənlərdən soruşdum, ən son MSK-ya zəng elədim. 15 dəqiqə gözlədim xəttə və düşdüm ora. Hətta gözləyirdim, onu qeyd elədim videoya ki, baxım düşmək olur, yoxsa yox. 10-cu dəqiqəsində məsələ video qeyd eləmişdim. Düşdüm. Orada bir xanımla danışdım, qeydiyyatımı, şikayətimi qeydiyyatı aldı və dedi ki, mülkiyyətçinin icazəsi olduqdan sonra hər hansı bir yazılı icazə ehtiyacı yoxdur, asa bilərsiniz, DSK-ya müraciət edin. Bundan sonra yığdım DSK-nın sədrinə yığdım. Çingiz Dadaşova. Yığdım onu. O da normalda qanunverici çox yaxşı bilir. Mən isə bu səfər deyir ki, Fərhad müəllim, siz bilmirsiniz ki, heç yana asmaq olmaz, görmürsünüz, heç kimin posteri yoxdur. Dedim, onlar asmırlar, onlar öz məsələlərdir. Mən danışıram, qonşularımdır mən. Onların, mən uşaq Alatavada uşaqlığım keçib, orada böyümüşəm. Və yaxud insanlarla danışıram, etibar edirlər mənə, tanıyırlar məni, deyirlər, gəl az. Dedim, mülkiyyətçinin icazəsi olub, mən dedim, qanunsu iş görmərəm. Nəsə, bir 2-3 dəqiqə danışıq, dedi ki, mən kimlə danışırsınız MSK-dan, dedim, MSK-da mənim şikayətimi qeyd edir, alınıb, zəng edin, araşdırın. O da dedi ki, yaxşı, qayda dönəcəm sizə, 3 dəqiqə sonra mən zəng edir, 5 dəqiqə sonra ki, mülkiyyətçisinin icazəsini alaraq asa bilərsiniz. Yəni, sanki bilmirmiş kim, amma mən sizə deyim ki, mənə qalsa bu, yapın, DSK vasitəsilə bu seçkilərin ədalətsiz keçməsi üçün tətbiq etdiyi vasitələrdən birisidir. Birisidir ki, sadəcə məsələn, biraz publikləşdikdən sonra məcbur olub geri addım atılır.
Çox təşəkkür edirəm. Elə eyni deməli sualla bizim əməkdaşlarımız Bakı küçələrində seçicilərə müraciət ediblər ki, saxtalaşdırma ilə necə mübarizə aparmaq olar və saxtalaşdırma olarsa hansı addımları atmaq olar? Seçicilərin fikirləri ilə tanış olaq, sonra verilişimizi davam etdirəcək. Az sonra yenə sizindik. Nə bilim, necə deyim mən sənə? Yaxşı olar inşallah. İnşallah yaxşı olar. Sıravi adamlar onu heç bir şey eləyə bilməz. Mümkün saxtakarlığın qarşısı ancaq yuxarı orqanlardan alınmalıdır. Ən yaxşı variant o düzgünlük. O komsomolda var, çeşdi komsomolsk deyirlər. Bax, elə düzgünlük lazım. Ən yaxşı variant odur ki, gedib özüm səs verməliyəm. Bundan başqa variant yox. Şəxsən mən getmirəm. Gedirəm, görürəm, məlum düzgünlük yoxdur orada. Mən o gün oturub onu fikirləşmişəm, o seçki sistemini ləğv eləmək lazımdır. Bu, illərdən bərək edir, özdə həmən saxtakarlıq gedir orada. Tam seçkiyə getməlidir. Seçkiyə getmək. O seçkilər gədə həmək şey kim olacaq, siyahada kimin adı var ola bilacaq. Mən heç bir görmürəm orada bir şey. Onun qabağını almaq olmur da. Variant odur ki, seçkilərdə gərək iştirak eləyək. Düzgün seçki keçməlidir, aldatmaq olmasın. Yəni, hamı müstəqil həyatda yaşayırıq. Müvafiq dövlət qurumları təyin olunmuş qaydada öz işin yerinə yetirsələr, təhlükəsizlik qaydaları öz yerində olsa, vicdanlı şəxslər öz vicdanının üstündə dursa, iş almır. Son 30 ildə müstəqil dövlət olmamıza baxmayaraq mümkünsüz bir şeydir. Yəni, buna biz bir cəmiyyət, xalq olaraq biz özümüz də inanmırıq ki, bəlkə bundan sonra 50-60 il davam edir. Yəni, gələcəkdə ümid ola bilər ki, bizdən sonra gələn nəsillər bunu formalaşdırsın. Amma hal-hazırda ki, Azərbaycandakı vəziyyəti nəzərə alaraq mümkünsüzdür. Çünki biz dəfələrlə bunun şahidi oluruq. Bunun qarşısı almaq üçün də bir lordin də deyir ki, balıq başdan iylənir də. Yəni, bu bir şey ki, müəllimələr bu işə əl qoyursa, saxta bulletin məsələsinə, istər parlament seçkilərində, istər bələdiyyə seçkilərində, istər prezident seçkilərində, əgər sırf cəmiyyətə örnək olunası bir şəxs müəllimədirsə, müəllimə bu saxtakarlığa yol verirsə, bizim sıravi bir vətəndaşdan ədalətli olmağı gözləməyimiz mümkünsüz məsələdir. Davam edirik, əziz izləyicilər. Nəzərinizə çatdırıram ki, bizim 24 dəqiqəlik proqramımızın bugünkü qonaqları Ümid Partiyasının 30 saylı Suraxanı Seçki Dairəsindən namizədi İlahə xanım Sadıqova və Real Cumhuriyyətçilər blokunun 21 saylı Nəsimi Seçki Dairəsindən namizədi Fərhad bəy Mehdiyevdir. Verilişimizi davam etdiririk. Təbii ki, hər dairənin özünə görə problemləri var. Məhz 30-cu dairədə hansı problemlər var? Gəlin problemləri danışaq. Çünki hər halda bizim izləyicilərimiz arasında həmin Suraxanı, Hövsan, Zıx, Dədə Qorud, Günəşlərin və Q masivləri, bəli. Yəqin ərazi olaraq problemlər. Ərazi olaraq, bəli. Ərazi olaraq problemlər kifayət qədər çoxdur. Ölkənin bir çox yerlərində olduğu kimi təbii ki. Hövsanın, mən özüm Hövsan sakiniyəm. Orada doğulmuşam, orada yaşayıram, illərdir. Yəni, Hövsanın ümumiyyətlə bütün hansı məhəlləsində hansı problemlər var, çox gözəl bilirəm. Biz, mənim şəxsən yaşadığım küçədə illərdir, mənim 33 yaşım var, mən 33 il ərzində o küçəyə bircə dəfə asfalt örtüyünün çəkildiyini görmədim. Heç yanda işıqlar yanmır. Baxmayaraq ki, stolbalar var, işıq dirəkləri var, yəni işıq xətləri var. Bunlar hər halda ölkədə bütün məhəllə problemlər eynidir. Ərazidə bu kimi problemlərlə yanaşı işsizlik problemi var. Əhalinin bir çox faizi, belə kifayət qədər böyük faizi işsizlikdən əziyyət çəkir. Mən fərqli taktika seçmişəm seçkilərdə. Əslində qapı-qapı prinsipi ilə hərəkət edirəm. Yəni, özüm birbaşa buletlərimi namizədlərin, seçicilərin evlərinə gedərək təqdim edirəm və məlumat, həm özüm haqqında məlumat verirəm, həm də ümumiyyətlə seçicilərin problemləri ilə tanış oluram. Əhalinin bir çox problemlər var hər yerdə, görünən budur. Yəni, bir çox ölkə miqyaslı problemlər fərqli deyil əslində, ölkə miqyaslı problemlərdir. Hər kəs sosial problemlərdən əziyyət çəkir, sosial müavinətlərdən əziyyət çəkirlər, insanlar tək, mən məsələn bir evə girdim, ürəyim indiyənə qədər özümə gələ bilməm xanımın göz yaşlarından, tək qadındır.
pensiya yaşı çatmayıb, 58 yaşı var, işlə təmin edilmirlər onu heç yanda ki, yaşın ötüb artıq. Bu adamın 1 manat olsun, heç bir yerdən gəliri yoxdur. Binada qonşular indi sağ olsunlar, hələ ki, mərhəmətli insanlar var. Qonşular ona yemək verirlər, yemək alırlar, yemək verirlər, müəyyən xərcliyi verirlər, nə bilim, paltarını, evini yığışdırmağa kömək edirlər. Yəni, bu, yəqin ki, 21 sayılı dairənin də problemləri, yəni, eyni analoji problemlər zəngindir. Mən başqa bir sualla sizə müraciət etmək istəyirəm. Son günlər, yəni daha doğrusu dünən sırağa gün, 9 fevralda dırnaq içində seçiləcək namizədlərin siyasi dərc oldu. O sizin seçki prosesinizə nə dərəcədə təsir elədi və sizin ona reaksiyanız? Siz inanırsınızmı belə bir şey olmasına? Ümumiyyətlə, mən o siyahından çox zərərli bir siyah olduğunu düşünürəm. Ümumiyyətlə, zərərli siyah olduğunu düşünürəm. Niyə? Biz qapı-qapı gəzirik, ümitsiz insanlara ümid verib seçkiyə gətirmək istəyirik. Deyək ki, 95% saxtakarlıq ehtimal var. Lap deyək. Lap 99% var. Neynəməliyik biz? Oturmalıyıq, gözləməliyik. Biz hamımız çox yaxşı bilirik ki, xalq böyük bir faiz ilə seçkiyə getsə, biz vəziyyəti dəyişə bilərik. Bəli. Və əslində, biz də onu addım atırıq. Onun üçün biz buna cəhd edirik. Yəni, əslində, mənim buradakı mübarizəm seçkini udmaq üçün olan bir mübarizə deyil. Mən xalqı konsolidasiya eləmək üçün getdiyim, atdığım bir addımdır. Mən inanıram ki, bir çox insanımız da bunun üçün gedir. Və xalqın özü də bu seçkilərə gedəndə o bilməlidir ki, bu onun üçün verilmiş tarixi bir fürsətdir. O bununla daha ölmədiyini, yatmadığını, hələ də onda etiraz gücünün qaldığını və onunla hesablaşmalı olduğunu göstərməlidir. Əslində, baxın, xalq mənə niyə dəstək verməlidir? Mən sizə deyim. Çünki bundan özü qabağa düşəcək. Lap mən seçilmədiyim halda belə, xalqın mənə dəstək verməyə hər halda onun xeyrinədir. Niyə? Hakimiyyət görəcək ki, xalq artıq üzünü başqalarının istiqamətini çevirir. Məcbur qalıb bunlara daha yaxşı baxmalı, şəraitin yaxşılaşdırmalı. Xalq bunu yaxşı dərk eləsə, vəziyyət çox tez dəyişər əslində. Çox təşəkkür edirəm Fərad bəy. Yəqin ki, bu siyahı ilə bağlı fikirləriniz üst-üstə düşür, eləmi Fərad bəy? Bəli, yəni bu kimi zaman-zaman, hər seçkidə bu siyahılar ortalığa çıxır əslində. Bəzən tutur, bəzən tutmur, amma bu heç bir halda... Amma 2015-ci ildə həmin siyahı müəyyən fərqlərindən, yəni 1% fərqdən özünü doğrultdu. Yəni, olsa da, olmasa da, yəni siyahı doğrultsa da, özünü doğrultmasa da bizim missiyamız fərqlidir. Fərhad bəyin dediyi kimi, biz istəyirik ki, vətəndaşlar nəhayət fərqinə varsınlar ki, onlar ölkədə bəli, hər şeyin əslində söz sahibi olardı, onlar dəyişəcəklər, dəyişəcəklərsə, bunun fərqinə varsınlar. Sizin hər ikinizin iştirakı ilə, yəni bizim Kanal 13 deməli qrupu internet sorğusu keçirib. Yəni, dünən keçirib internet sorğusunu, hal-hazırda 7000-ə yaxın internet sorğusunda iştirak edib. Sizcə seçkilərdə mümkün saxtakarlığın qarşısını almaq üçün ən yaxşı variant nə ola bilər kimi seçkilərə müraciət olunub və seçicilərin və ya respondentlərin 14% hər kəs seçkilərə getməlidir ki, bülletenlər boş qalmasın. 14% buna cavab verib. Çoxluğun seçdiyi namizəd qalib olması seçkilər etiraz etməlidir. 11% buna etiraz edib. 53% seçki komissiyalarının tərkibi mütləq dəyişməli idi. 53% buna əksəriyyət. O protestorat, baykotçu elektoratdır 53%. Yox, hər halda 7000-ə yaxın burada iştirakçı varsa, respondent varsa, onun 53-ü. Biz burada müəyyən edə bilmirik hansı baykotçudur, hansı baykotçudur. Seçkilərdə saxtakarlıq olacağına inanmıram 3%. Yəni, ölkədə 3% seçkilərdə saxtakarlığın olmayacağına inanır və ümumiyyətlə maraqlanmayanda 18%. Yəni, bu da mən hər zaman, hər verilişdə deyirəm, illərlə Azərbaycanda seçki institutlarına, seçki mexanizminə, seçki institutunun özünə, siyasi institutlarının özünə olan münasibət insanlarda, bax, seçkiyə bu münasibəti gətirib ortaya çıxartdı. Gerçəkdən, bu çox ağır rəqəmdir və Azərbaycanda demokratik dəyişiklik üçün, irəliyə addımlamaq üçün bu bizim üçün bir həyəcan siqnalıdır. Bax, diqqət edəsək, orada 53 və 18% var. Komissiya deyil, onlar 53% seçkiyə gəlməyənlər deyil, sizə deyim. 18% maraqlanmıram deyən seçkiyə gəlməyən. Toplam faiz onları neçə eləyir? 71. Bu, təxminən Azərbaycanda seçkiyə gəlmən insanların sayısıdır və 29% seçkiyə gətirə biləcəyimiz insanların sayısıdır. Təxminən aşağı-yuxarı biz... Amma bir şey deyim, qeyd edirəm sizə, bu televiziya sorğusu niyə etibarlı ola bilmir əslində? Sorğu elmində 2 dənə anlayış var. Confidence interval, ingiliscə etibarlıq intervalı
Bir de sample size error. Yəni normalda siz sorğu keçirəndə məsələn sizdə 7000 nəfərdir sample size-ınız. Onlarda faizlər qoyulur. Məsələn 95% siz verməlisiniz confidence, inandırıcılıq ehtimalı. 5% siz qoymalısınız sample size error. Yəni sizin sorğuya cəlb etdiyiniz insan sayısı da vacibdir. Onlayn sorğularda, tele sorğularda bu faizləri tutturmaq olmur desədim. Normalda sorğu elmində siz ən az quota sampling götürməlisiniz. Əhalinin göstəricilərinə görə, yəni bu cinsiyyət göstəricisidir, yaş göstəricisidir, sosial qrup göstəricisidir, ona görə faizləri seçib. Yəni sample size düzəltməlisiniz. Onda segmentlər çoxalır təbii ki. Segmentləri yəni uyğun götürməlisiniz. Yəni, təşəkkür edirəm. Mən verilişimizin hardasa sonuna 1-2-3 dəqiqə vaxtımız qalıb. Mən bunu sizin ixtiyarınıza buraxmaq istəyirəm ki, seçicilərinizə müraciətlərinizi eşidək. Yəni İlahi xanım, buyurun siz seçicinizə müraciət edə bilərsiniz. Bir dəqiqə, bir dəqiqə yarım sizin vaxtınız var, sonra Fərad bəy işləyəcək. Mən hörmətli 30 saylı Suraxanı 1-ci seçki dairəsinin seçicilərinə Hövsan, Zıx, Dədə Qorqud, Yeni Günəşlinin Q və V masivlərində yaşayan sakinlərinə buradan müraciət edirəm və hər birini seçkilərdə iştirak eləməyə dəvət edirəm. Heç də düşünməsinlər ki, onların... bizə illərdir aşılanan artıq seçilib düşüncəsi ölkədə hər şeyi həll eləyir. Əksinə, onlar bu düşüncədən artıq bu düşüncələri artıq sındırmaq vaxtıdır və bunu da eləyən məhz seçicilər sizlər olacaqsınız. Ona görə də mütləq seçkilərdə iştirak eləyin, səslərinizi qoruyun, öz səs hüququnuzdan istifadə eləyin. Səsləri qorumaq deyəndə heç kəs sizi hansısa müstəviyə çəkmir. Sadəcə olaraq seçkidə iştirak eləyin ki, bayaq sorğuda da Rüfət bəy qeyd elədi, müəyyən faiz bülütenlərin boş qalmaması üçün boş qalmaması lehinə öz səs hüququndan istifadə eləmişdi. Həqiqətən də belədir. Əgər seçicilər, 14%. Bəli, 14%. Əgər seçicilər həqiqətən də seçkidə toplu şəkildə iştirak eləyərlərsə və bülütenlər boş qalmazsa, maraqlı olan dairələr də maraqlı olan qruplar da həmin o bülütenlərdən öz namizədlərinin xeyrinə istifadə eləyə bilməzdir. Bu çox önəmli bir şeydir. Ona görə də sizin hər birinizi seçkidə iştirak eləməyə dəvət edirəm və öz hüququnuzu, öz taleyinizi özünüz müəyyənləşdirin. Təşəkkürlər Layiq xanım, uğurlar. Fərad bəy. Ölkəmizdə dəyişiklik istəyən ziyalı və patriot bir təbəqə var. Onlara dəstək olmaq lazımdır. Yəni bizə. Başa düşürəm, insanlar yorulublar, ümidsizdirlər, qorxanı var. Yəni bir tikə çörək pul qazanır, onu da itirməkdən qorxur. Sizin biz sizdən istədiyimiz ancaq gəlib səs verməkdir. Başqa heç nə. Biz düşünmüşük qabağa. Biz o təhlükələri üstümüzə götürürük. Biz o məhrumiyyətləri haqq etməyə hazırıq. Onlar gəlsinlər bizə dəstək versinlər. Biz seçilsək əgər. Biz təbii ki xalqın maraqlarını qoyuruq. Biz istəyirik, biz inanırıq ki Azərbaycan vətəndaşı mədəni və ləyaqətli bir həyat tərzinə sahibdir. Bəli. Və konstitusiyada göstərilən Azərbaycan hakimiyyətinin mənbəyi xalqdır. Biz onu reallaşdırmaq istəyirik sadəcə olaraq. Vətəndaş bilsin ki, hakimiyyətin sahibi odur. Hər bir vətəndaş bütün xalqın hissəsinə düşən hakimiyyətin payını daşıyır özündə. O gəlsin seçkilərdə öz səsini desin, layiqli bildiyi namizədlərə söz versin, səs versin. Biz də çalışacağıq, Allah qismət eləsə, bu ölkəmizdə müəyyən irəliləyişlər, islahatlar, azad və demokratik bir dövlət quraq, mədəni dövlət quraq, gənclərimiz xaricə qaçmasın. Uşaqlarımızı qutaranda dərd eləməyək ki, hansı ölkəyə göndərəcəm, orada getsin, özünü həyat qursun. Bu gözəl Azərbaycanımızı bir yerdə quraq. Bizim toplumsal uzlaşmaya ehtiyacımız var. İnsanlar bir-birinə nifrət edir. Biz qapıları döyürük, insanların qapılarını döyürük. Onlar seçkiyə dəvət eləmək üçün. O gözlərində o nifrəti görmək mümkündür. Əslində nifrət isə deyim ki, mənə qarşı deyil, yoxdur, İlahi xanıma qarşı deyil. Yəni nifrət şəraitə qarşıdır. Mühit insanlarda nifrət yaradır. Yəni biz bunu görürük. Biz bu nifrət mühitini aradan qaldırmalıyıq. Təşəkkürlər Fərad bəy, İlahi xanım, sizə uğurlar diləyirik. Bu gün milli liderimiz Məhəmməd Əmir Rəsulzadənin həm də doğum günüdür. Azərbaycanda parlamentarizmin əsasını qoyan Azərbaycan Milli Şurasının sədri Məhəmməd Əmir Rəsulzadənin doğum günündə elə bu, bəlkə də bu bir şansdır ki, bizim verilişimiz bu anlara təsadüf etdi. Mən düşünürəm ki, biz Azərbaycan olaraq öz nizat yolumuzu, xilas yolumuzu məhz həmin o Rəsulzadə tərəfindən, Topçubaşov tərəfindən əsası qoyulan parlamentarizm ənənələrinə qayıtmaqda görəcəyik. Sizə uğurlar diləyərək 24 dəqiqəli proqramımızın sonuna gəlib çatdıq. Sağ olun, sağla qalın.